Bəziləri var, kimliklərini gizləyərək sizi ləkələməyə çalışır. İxvan deyir, təkfirçi deyir və s. Və siz də görürük bunlara əhəmiyyət vermirsiniz. Səbəbini bilmək olarmı? Bunun səbəbi çox açıqdır. Bunu mən bir neçə dəfə əslində dilə gətirmişəm. Qardaşlar, mən əlhəmdülillah bir elm tələbəsiyəm. 30 ilə yaxındır ki, təhsil alıram və bu təhsilim davam eləyir. Dəvət eləyirəm, dərs keçirəm, sizlərə xütbələr verirəm. Mənim həyatımda Allahdan sonra elə siz şahidsiniz. Bir çoxlarınız mənim əlimdə böyümüşsünüz. Bir çoxlarınız mənlə bir yerdə böyümüşsünüz. İllərdir bir yerdəyik. Mənim gizli və yaxud da saxlı bir həyatımda bir dərsim və yaxud da bir anım yoxdur. Gündəmdə olan, açıqda olan bir adamam. Mən həyatımda belə bir mənhəc götürmüşəm ki, hər hansı bir dini məsələ olursa olsun, əqidə məsələsi olsun, mənhəc məsələsi olsun, fətva olsun, fiqhi məsələlər olsun, hədis elmi olsun, tarix olsun, sira olsun, İslami elmlərdən hansı olursa olsun, hətta qeyri-İslami elmlərdən danışdığım bir mövzular varsa, mən bunları araşdırmadan, dəlilləri ilə, detayları ilə, məsdərləri ilə bu məsələləri mənim dilimə gətirməyim mümkün deyil. Mən ona görə nəyi danışıramsa, mən ona inanaraq danışıram. O mənim etiqadım, inancımdır. Və 27 ilin, 28 ilin içində nəyi danışmışamsa, əksəriyyəti bunların yazılıb və paylaşılıb. Və onların hamısının da arxasındayım. Əgər mənim tələbə yoldaşlarım və yaxud da qardaşlarım, sevənlər oldu, sevməyənlər oldu, fərq etməz. Kiminsə hər hansı bir dərsə, hər hansı bir fətvaya, hər hansı verdiyim xütbəyə və yaxud da keçdiyim dərsə etirazı varsa, ortaya çıxa bilər, adını qoya bilər, özünü qoya bilər, elmi şəkildə ədəblə mənə rədd qaytara bilər. Mən toxunulmaz biri deyiləm. Və yaxud da xətası üzünə çəkilə bilməz deyən birisi deyiləm. Tam tərsinə tənqidlərə açıq biriyəm. Amma bir adam etiraz eləyirsə, öncəliklə kimliyi bəlli olmalıdır. Çıxmalıdır və mən filanın bu xətalarına rədd qaytarıram demək. Doğru deyilmi? İkincisi, rədd qaytararkən ədəb, ərkan, Əhl-i Sünnə vəl Cemaanın qoyduğu o ədəblərə riayət eləməlidir. Və sonra belə bir şey ortaya çıxarsa, mən bir elm tələbəsi kimi o danışana baxaram. İkinci, onun danışdığına baxaram. Əgər danışan bir adamdırsa, elmli, qiymətli, dəyərli biridirsə, danışdığı şey dinə uyğun, ədəb ərkanı uyğundursa, bəli, mən onu ciddiyə alaram. Dediklərində həqiqət varsa, yanlışımı düzəldərəm. Yanlış ondadırsa, onun yanlışını bəyan eləyərəm. Sonunda haqqın, gerçəyin ortaya çıxmağına yardımcı olaram. Amma əgər biri gizlənərsə, biri saxtakarlıq eləyərsə, birinin mənimlə şəxsi qərəzliyi olarsa, biri hansısa bir cərəyanlara, qüvvələrə işləyərək məni gözdən salmağa çalışarsa, mən bunlara zərrə qədər, bir ayaqqabının qaytanı qədər mən bunlara önəm vermərəm. Çünki adətən bu yolda olanlara, bu örtülü gözdən salmağa çalışanlara mənə baxmışam. Bir çoxları kəşf eləyəndən sonra ki, kimlərdir, baxmışam ki, satqın təbəqələrdir. Bunlar satqındırlar. Bu insanlar loruca deyəcəm, biraz üzürlü saysınlar, iş verənlərdir. Bunlarda əxlaq, kişilik dəyərləri, mərdlik prinsipləri yoxdur. Mən düşük insanlara önəm verə bilmərəm. Sələflərin sözü var, səfihlərlə, ucuzlarla mübahisə eləməyin. Gerdən baxan kimin ucuz olduğunu ayıra bilməz. İkinci təbəqəyə baxıram bu şeylərdən. Bunların kişilikdən və mərdlikdən payı olmayan adamlardır. Bunlar qadın xarakterli insanlardır. Bunlarla uğraşa bilmərəm. Bizim işimiz vaxtımızdan çoxdur. Biz faydalı şeyləri, vaxtımızı ancaq faydalı şeylərə sərf edə bilərik. Üçüncü bir qismə, bu təbəqələrə baxıram, kimlərdir? Cahil bir təbəqədir. Sən bu insanlara desən ki,
tövhidin şərtlərini, dəlilləri ilə mənə de, üçünü dalbadal deyə bilməyəsidir. Allahın kitabını önlərinə qoysan, təcvidlə üzündən Quran oxuya bilməyəsidir. Biz illərlə oxuyaq, sonra küçə uşaqları ilə mi uğraşaq? Yenə deyirəm, hər zaman mərd insanlara, kişi insanlara, elmli insanlara və onların tənqidlərini açığıq. Elhamdülillah Rabbil aləm. Allah sizə bərəkət versin. Və ayrıca bunu da əlavə eləmək istəyirəm, qardaşlar. Bunu, elhamdülillah, mən nə ixvan deyiləm, nə təkfirçi deyiləm, nə xavaric deyiləm, tam tərsinə. Mən ixvanlardan çəkindirərkən, ixvanların əqidəsini, mənhəcini ortaya qoyub sizlərə öyrətərkən, təkfirçilərin, xavariclərin, murciyələrin və başqa zəlalət əhlini mən sizlərə öyrətərkən, bu gizli düşüklərin çoxusu bəlkə hələm doğulmamışdı. Hələ bunlar doğulmamışdılar. Bugünkü gündə gəlib, bunlar bu cür tərbiyəsizlik etməyi onların nə qədər səviyyəsi olmağını göstərir. Ona görə biz hər zaman öz duruşumuzu, kimliyimizi qorumamız lazımdır. Ən önəmli olan budur. Bəli.